Bugün verilişimizin çox dəyərli bir qonağı var. İstərdim onu studiyamıza dəvət edəm. Sizə yaxın doğma olan Respublikamızın xalq artisti, professor, pedagog və gözəl tarzənimiz Zamiq Əliyev bugün proqramımızın qonağıdır. Zamiq müəllim, xoş gəlmişsiniz. Zamiq müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm. Zamiq müəllim yenə ürəyinin səsi ilə, tarı öz sevgisi ilə dinləndirdi. Çox gözəl bir ifa eşitdik sizdən. Təşəkkür edirik ifəyə görə. Minnətdaram. Mənim dostum, əzizim, uzun illərin bir yerdə olduğumuz, hörmət elədiyim şəxsiyyətinə, sənətinə, yəni
Vahid Nəzərov mənə zəng vuranda dedim Vahid buna sözdür. Məmnuniyyətlə gələrəm. Dedim özdə əli boş gəlməyəcəm, ora tarımla gələcəm. Dedi çox gözəl olar. Yəni əlbəttə ki mənim üçün də çox xoş oldu belə bir studiyada sizlərlə görüş, qardaşımın yanında əyləşmək. Bu özü bir şərəfdir. Çox sağ ol Hacı, minnətdaram. Çox sağ olun. Səlahiyyət mənim, bu gözəl dostluğun bəs təməli nə zamandan qurulur? Çox uzun illərdən bəri. Deməli, bizim bir yaxın qohumumuz var idi. Dünyalarını dəyişdilər. İradə xanım, İsrafil doktor. Yəni, biz onların evində biz tanış olduq. Vahid Nəzərovla. Onda mən də gənc idim, Vahidin də bugünkü gündəki uğurları yox idi, mənim də həmsinin. Ancaq biz elə bir ki, bir görüşdən elə bir səmimiyyət yarandı bizim aramızda ki, bir də görürsən ki, Vahid maşınla gedir, mən tutalım evdəyəm, ya dəstəyəm, ya bağdayam. Deyir bir dənə qulaq as gör kim çalır. Demək ilə mənim ya musiqilərimi qoyur, deyir, bu sənsən də deyəsən də, maşınla gedir mənim musiqilərimi qulaq asır. Yəni, Vahid həm yaxşı sənətkardır, həm yaxşı şəxsiyyətdir, həm də ki, o qürurlana bilər ki, onun, birisi baxmayaraq ki, idmanla məşğul olub, o həm də musiqi də təhsil alıb, özü gör kim ona dərs deyib. Mən hərdən qıcıqlanıram ki, Hökmə Nəcəfova, bilirsiniz, Üzeyir bəyin yadigarı Vahid Nəzərov dərs deyib. Bu, əlbəttə ki, boyu xoşbəxtliydi. İndi düzdür, Vahid o musiqi tərəfini biraz gizlədir. Ancaq ki, mən deyim sizə ki, o vaxtında musiqi nədə məşğul olub. Uzun illərdir ki, biz dostluğumuz davam edir. Və mən də onun uğurlarını görəndə sevinmişəm hər zaman. Nəinki özü, evladı ilə, oğlu ilə mən fəxr edirəm dostluq. Yəni, tanışıq biz bir yerdə olmuşuq, neçə dəfələrlə bağlarında da. Yəni, o da mənim uğurlarımla görəndə, əlbəttə ki, biz bir-birimizi hər zaman öyünmüşük. Bilirsiniz, görək vətənə elə xidmət eləyəsən ki, doğrudan da layiq olsun. Bilmirəm, biz bunu nə dərəcədə ona layiq olmuşuqsa, hər halda az işdə görməmişik. Vahid, mənə maraqlıdır, bəs musiqiçi və idmançı bir yerdə olanda siz həm də idmançı olmaqla yanaşı ilə siz həm də musiqiçi olmuşsunuz vaxtı ilə. Söhbət əsasən nədən gedir? Könül xanım, baxın, deməli, o vaxtı məhsul idman cəmiyyəti vardı və məhsulun SSR birinciliklər olurdu, məhsulun Spartakiadası olurdu. O vaxtı musiqi sadaları altında cəngi mahallar çalırdı. O cəngi ilə biz, məsələn, həmən o döyüşlərə gedirdilər əvvəllər. Cəngi rəqsi, bəli. Cəngi ilə gedirdilər. Musiqi həmişə idmanın ən tərəfdarı olub, həmişə musiqi idman bir yerdə olub. Yəni, idmançılara ruh verən, güc qüvvət verən, vasitəyə çevirilir. Mən sizə deyim ki, idmanla məşğul olan və incəsənəti meyil göstərən insanlar da çoxdur. Bir-bir olanın adlarını saysam çox olar. Elə birinin adını çəkərdim ki, idman nazirimizin mavini, İsmail müəllim, gözəl tar çalır. Bir də görürsən, mənə zəng çalır, deyir ki, mən yaxşı çağıram, yoxsa ki, flankəs, daha adını çəkmirəm də. Deyirəm, səndən yoxdur, sən aləmsən. Yəni, baxmayaraq ki, bu idmançıların barmaqları da köbut olur da, elə döyür. İsmail mənim də ağırın. Ancaq o tarı elə çalır ki, doğrudan məhsəl qalaram ki, bu, yəni bizdə də elə ifaçılar olub ki, mərhum Əhsən Dandaşov, yəni onun da barmaqların belə balaca olub, ancaq biraz belə topal olub da, belə deyək. Bir də ədalət vəzir olub. Ancaq bunların ifalarından doymaq olunur. Hər ikisini Allah ruhunu şad eləsin, böyük sənətkarları idi. Könül xanım, bir sikrət açmışsə, bizim ağır atletika idman növrünün ilk prezidenti Maestro Niyazov, ağır atletika. Maestro Niyazov. Yəni, əslində, idmanla musiqinin vəhdətini hər sahədə görmək mümkündür. Ağır atlet olub, özü ağır atlet olub və həm də Maestro, da, ağır atlet olub və özü də bizim ağır atletikanın ilk, Azərbaycanda ilk prezidenti olub. Mən şəxsən inanmazdım, çünki adətən bu ağır qaldırma cüssəri olur da, canlı olur da. Maestro, necə olub bu beləcə? Onun indiyə də şəkili Dinamo cəmiyyətində var. Birinci dəfə döyüşüdür, mənim üçün doğrudan bu lap sürpriz oldu. Fatma, bəs birlikdə olanda Zamiq müəllimlə musiqidən əlbəttə ki, söhbət edirsiniz. Məsələn, o illərə, məsələn, sizin ilk musiqiyə gəldiyiniz illərə, məsələn, Cahangir Cahangirovun adını çəkdiniz ki, sizə yaxın qohumluq əlaqələri də var, xatirələrinizə heç birlikdə bölüşürsünüzmü, danışırsınızmı? Mən hər zaman deyirəm ki, bilirsiniz,
biz xoşbəxt insanlarıq ki, o dövrdə yaşadıq ki, o böyük sənətkarları gördük. Bax, indi mən xoşbəxt sənətkaram ki, mən deyirəm ki, mən əməkdar artist adını 98-ci ildə Ulu Öndərin imzası ilə aldım. Yəni, mənim tədbirlərdə şəklim də var Ulu Öndərindən. Ancaq bu günləri düzdür. Xalq artistini bizim prezidentimiz İlham Əliyev cənablarının sərəncamı ilə aldım. Ancaq yenə deyirəm ki, biz dağa yaxından baxmaq olmur. Dağa görək, uzaqdan gedib baxasan, onun əzəmətini görəsən. İndi biz bu günləri Cahangir Cahangirovun, Səid Rüstəmovun, Fikrət Əmirovun, Qara Qarayevin, yəni bu şəxsiyyətlərin adını çoxaltmaq olar. Bunlara bu günləri baxanda biz deyirik ki, biz bunların illərində yaşamışıq. Yəni bunlarla bir bərabər olmasaq da, olub ki, mən dövlət tədbirində, yəni mən görmüşəm ki, mən iştirak eləmişəm bizim dünya şöhrətli müğənnim Zeynəb xanımla və yaxud əməkdar incəsənət xadımı Gülarə xanımın rəhbəriyyəti Dan Ucuz ansamblından və mən bunları canlı görürdüm tədbirlərdə. Bu da bir böyük xoşbəxtlik idi. Yəni eyni dövrdə o şəxsiyyətlərlə yaşamaq böyük xoşbəxtlik idi. Ünsiyyətdə olmaq da mən deyərdim ki, ayrıca bir şərəfdir və lakin siz Cahangir müəllimlərin ünsiyyətdə olmaq imkanı əldə etmişsiniz. Bayaq da qeyd elədik, qohumluq əlaqələriniz olub. Hətta siz bildirirsiniz ki, musiqiyə gəlməyinizdə də onun müəyyən rolu, xidmətləri olub. Ümumiyyətlə, Cahangir müəllimi necə xatırlayır Vahid müəllim? Bilirsiniz, mən bir də deyirəm ki, mən atam həmişə mənim bağa aparanda Cahangir müəllim bağına gedirdik. Cahangir müəllim deyirdi ki, Vahid oğlum, çalış. Bu musiqi elə bir sənətdir ki, onun dərinliyini yeyə biləsən. Bu Bəyəqlər Hacı da deyirdi ki, Zamiq Məhəmmədə deyirdi ki, musiqi elə bir şeydir ki, məsələn, idmanda necə dərinliyi mən bilmirəm. Məsələn, bu musiqidə də Zamiq müəllim o həmin musiqinin dərinliyini bilir. Əgər o musiqinin dərinliyini bilməsən, ürəkdən onu qəbul eləməsən, o sənətkar kimi sənətkar ola bilməz. Fatma, sizin Azərbaycan ağırlıq qaldırma idman növünün inkişafında rolunuz, xidmətləriniz böyükdür. Siz 17 il, səhv etmirəmsə, milli komandanın rəhbəri olmuşsunuz və sizin başçılığınızla milli komandanın çox böyük uğurlar, nailiyyətlər əldə edib. Ən böyük uğurunuzu hansı hesab edirsiniz? Ən böyük uğurum 1997-ci ildə Taylandın Bangkok şəhərində keçirilirdi. Həmən illi də Milli Olimpiya Komitəsinin prezidenti, cənab prezidentimiz İlham Əliyev Milli Olimpiya Komitəsinə prezident seçildi. Həmin il dövrü mən Respublikamıza, müstəqil Azərbaycana ilk dəfə olaraq dünya çempionatından bir gümüş, bir bürünc medal gətirdim. O həmən xatirlər həmişə mənim yadımdadır və 1998-ci ildə də Danimarkanın Aalborg şəhərində keçirilən Avropa Kubukunda bizim Respublikanın milli yığma komandası bu Avropa çempionatında Avropa Kubuğunun sahibi oldu və biz Avropa Kubuğunu Azərbaycana getirdik. Və o xatirələr mənim çox yadımdadır və fəxr edirəm ki, mən həmin illərdə bizim Respublikasının bayrağını uzaqlara qaldırmışam. Hansı idmançıları Vahid müəllim öz tələbələri hesab edir? Yəni sizin o əməyiniz, zəhmətiniz sayəsində hansı idmançılar Azərbaycanın beynəlxalq yarışlarda təmsil etdilər? 1996-cı ildən müstəqil Azərbaycan ilk olimpiya oyunlarında iştirak etdi. O olimpiya oyunlarında da ilk dəfə olaraq həmin bizim idman növündən ağır atletikanın da idmançılar oldu. Və 2000-ci il Sinney olimpiya oyunlarında deməli biz əgər Atlanta olimpiya oyunlarında 2 idmançı ilə təmsil olurdusa, ancaq Sinney olimpiya oyunlarında 3, 2004-cü ildə 5 idmançı oldu, 2008-ci ildə 5 idmançı ilə təmsil oldu, 2012-də 5 idmançı ilə təmsil olunduq və eyni zamanda da ilk dəfə Azərbaycanda ağır atletika idman növündən 2002-ci ildə Nizami Paşayev böylə arasında dünya çempionu oldu və 2005-ci ildə həmən uğuru təkrarladı. Bildiyiniz kimi Nizami 3 qat dünya çempionudur. Və eyni zamanda da mənim yaşadığım Surxana rayonunda 2 Avropa çempionu, Zahirov İntiqam, Əfqan Bayramov Avropa çempionları oldu. Mənim doğma əmim oğlu Avropa çempionu oldu yönetimlər arasında. Nə bacarmışam, Könül xanım onu eləmişəm. Hal-hazırda da mənim arzum odur ki, əgər imkan yaratsalar, arzum odur ki, mən olimpiya çempionu verim.
Mənim o arzum ürəyimdə qalıb. İçəridən həvəs olmalıdır. Biz mən indi düzdür. O demək deyil ki, mən futbola aşiqəm. O oyunçulara da həmçinin. O demək deyil ki, mən yaxşı oynayıram. Mən demirəm ki, mən yaxşı oynayıram. Çünki oynamaq futbolla, idmanla bu tar aləti düz gəlmir. Bilirsiniz? Bizim mənim bir tələbəm var idi. Bu güləş deyil. Güləşin bir növü var. Onunla məşğul olurdu. Özü də qız idi. Bir də deyirəm, niyə dərslərə gəlmirsən sən, belə az gəlirsin dərslərə? Deyir, müəllim, idmanla məşğul oluram. Özü də elə idmanla ki, kişi idmanı ilə ne? Deyirəm ki, o idmanla bu düz gəlmir axı. Bax, bu istəyir top olsun, voleybol olsun, ağır qaldırma olsun, bu barmaqlar əzilir, bilirsiniz? İndi yenə deyirəm ki, bu incə sənətdir və mən deyirəm ki, incədir də incə. Zamiq müəllim, bu incə sənətin, bir incə musiqisini də sizdən eşitsəydik, çox yaxşı olardı, növbət ifamızı xaric edəcək. Məmuniyyətlə bu 44 günlük bizim uğurumuz, zəfərimiz, burada bizim türk qardaşlarımızın əməyi əbəs deyil. Mən də istəyərdim ki, elə bu şərəfə bir türk melodiyası salım. Etiraz eləmirsinizsə. Buyurun, xoşdur.
tanışıram, çox sağ olun. 90-cı illərdə, səhv etmirəmsə, 94-95-ci illərdə Türk musiqisində ən çox sevilən, özlədim, ən bəli, populyar mahnılardan, ifalardan biriydi. Azərbaycanda da çox sevilirdi və heç təsəvvür etməzdim ki, tarın ifasında bu qədər gözəl səslənər. Təşəkkür edirəm. Yəni, bu mahnı doğrudan da bizim elə müğənnilərimiz yoxdur ki, oxumasınlar, amma oxuyur. Və sonra fikirləşdim ki, bu qoy bir instrumental bunun versiyası da olsun. Nəsə cəsarət elədim. Türklərə olan o məhəbbətimdən gəldi ki, bu melodiyanı səsləndirdim. Bilmirəm da nə dərəcədə yaxşı alındı, necə onu tamaşaçılar deyər yəqin. Sabiq müəllim, sizin həm də bəstəkarlıq tərəfiniz də var. Bilirəm ki, mahnılar bəstələyirsiniz, yazırsınız. Sabiq müəllim, amma yazdığınız mahnıları eşitmişəm, biraz da belə çox ciddi yanaşırsınız. Hər müğənniyə mahnınızı ifa eləməyə icazəsi vermirsiniz. Bilirsiniz, ümumiyyətlə peşəkar iş, yəni elə belə gələ bilməz, elə belə ola bilməz. Əgər sən söhbət muğamdan gedirsə, ciddi sənətdən gedirsə, sən ona ciddi yanaşmalısan. Mən özümü sınadım, mən bəstəkar deyirəm. Mən evdə də söhbət üçün də deyir ki, yoldaşım deyir ki, mən səni tarizə kimi tanıyıram, bəstəkar kimi yox. Yəni doğrudan da bu iddiada da deyirəm. Mən ancaq fikirləşirdim ki, əgər mən bu işə girişə bilərəmsə, görüm necə alınar. Bəli, ilk olaraq bunları sınaqdan keçirtdim, keçirtdim. Sonra gördüm ki, yox, xalq qəbul edir və bilirsiniz, bu sənət sənətkarlara, müğənnilərə, xanlara mən öz musiqimi göstərəndə mən onların fikrindən bilirdim ki, bu onların ürəyicədir, yoxsa ki, mənim xətrimi oxuyurlar. Hı. Bir də ki, bu xalq musiqisi muğam üzərində köklənir. Və bunun əgər təməlində bu musiqinin muğam varsa, bu ölməz etməzdir. Baxın, bax, Səid Rüstəmov, Cangir, Cangir, bayaq adını çəkmək, Hökmən Əcəhova. Yəni, bəstəkarlarımızın indi adını çəksək, çox olar yəqin ki. Ancaq onların hamısının musiqilərində, mahnılarında muğam var. Yəni, hamısının bəhrələndiyi yer Azərbaycan musiqisinin kökü təməl, olan muğamdır. Bəli, təməlində təməlim. Muğam var. Təməldə muğamın, yəni musiqinin təməldə muğam varsa, o ölməz etməzdir. İnandırım sizə ki, bir də ki, bu xalq musiqisi tərəfindən, musiqiçilər tərəfindən, istər xanəndə, istər instrumentalçılar tərəfindən yaranan musiqilər hər zaman olub. Əlbaba Məmmədov, mən bunu bir neçə dəfə demişəm, hər dəfə deyir, televiziyaya gələndə bir təsnif düzəldirdim, gəlirdim, oxuyurdum. Mənə deyirlər ki, bu nə də oxuyursan? Deyirəm ki, təsnifdir də, deyir ki, nə təsnifdir, deyirəm, Bayat Şiraz. Deyir ki, bu haradan gəldi, deyir ki, siz bilməzsiniz, mənim əmim deyir, böyük xanəndə olub da, o mənə hərdən öz arxivindən çıxardır, verir, deyir, mən neyinim, mən onsuz da desəkdir, bu mənim mahnımdır, qoymayacaqlar. Ancaq baxın, büyünləri, Əlbaba Məmmədov, Allah canını sağ eləsin, var eləsin, böyük sənətkarımız, yəni demək olar ki, axsaqqal sənətkarımız, biz ona can sağlığı arzu edirik. Allah uzun ömür versin və musiqiləri və büyünləri ancaq daha təsnif yox, təsnifləri var. Adı gedir Əlbaba Məmmədov, vətən yaxşıdır, ya filan, bütün mahnılar, Bakı, nə bilim, valla, doğrudan da, yəni Əlbaba Məmmədov bəstəkar deyir ki, musiqiçidir, xanəndədir. Yəni, belə bizim olub instrumentalçılarımızdır. Mən hər zaman deyirəm, Bəhram Nəsibov. Elə bir dənə sadəcə olan Qarabağ mahnısı, həm sözləri onundur, həm musiqisi. Baxın, indi məndən hərdən deyirlər ki, söz də yazırsan, deyirəm, söz mənliyidir. O qədər şairlərimiz var ki, onlardan bəhrələnirəm. Ancaq musiqini deyir, az-az uydururam yeri gələndə. İndi əgər tamaşaçılar, yəni bəyənirlərsə, bir də musiqidə biz necədir, əgər bəyənəcəksə xalq tərəfindən qalacaq. Vaxtı ikən Ələkbər Tağıyevə də bir başqa cür baxırdılar. Çünki onun sahəsi başqa idi axı. Ancaq büyünləri uşaqdan böyüyə onun mahnılarını oxuyur. Fətməm, siz də idman sahəsində sizin xidmətlərinizi qeyd elədik. Milli yığmanın rəhbəri kim olsun, məşqçi kim olsun, hakim kim olsun. Bununla yanaşı siz uzun illər Azərbaycan Ağırlıq Qaldırma Federasiyasına vitse prezidenti olmuşsunuz. Necə düşünürsünüz? Azərbaycan Ağırlıq Qaldırmasının ən inkişaf etdiyi dövr, il, hansı ili hesab etmək olar? 1997-ci ildən bəri bizim cənab prezidentimiz, ölkə prezidentidir, həm də eyni zamanda Milli Olimpiya Komitəsinin prezidentidir. O seçilən gündən Azərbaycan idmanında inkişaflar o deyirləri addım-addım irəliləyirdi.
hamısı göz qabağındadır. Mən bayaqla qeyd etdim ki, 2000-ci ildən bu yana ağır atletika idman növündən hər olimpiya oyunlarında bizim idman növündən 5 lisensiya alınırdı olimpiya oyunlarına. 12-ci illə qədər bu davam etdi. 12-ci ildən sonra biz ağır atletika idman növü demək olar ki, biraz azmaz zəifliyib. İnşallah bu idman növünü yavaş-yavaş qaldırarıq. Deməli, bildiyiniz kimi də İslam oyunları oldu Azərbaycanda. Eyni zamanda da 15-ci ildə Avropa oyunları oldu. İslam oyunlarında ağır atletika idman növünün Respublikamızda keçirildi və burada Müslü Heyyətin prezidenti mənə təyin olunmuşdum Beynəlxalq Federasiya tərəfindən. Bu da mənim için, həm də Azərbaycan için sevindirici haldır ki, Beynəlxalq Ağır Atletika Federasiyası tərəfindən ehtimad göstərildi və Azərbaycan bu İslam oyunlarında 5 beynəlxalq dərəcəli hakim də təmsil olundu. O hakimlərin də içərisindən, deməli, Müslü Heyyətinin prezidenti mən oldum. Yadımda qalan ən, deməli, il 2000-ci ildə, deməli, bizi Ulu Öndər Sinik Olimpiya oyunlarına yola salanda orada bir söz işlətdi ki, medal götürmək vacibdir. Vacib odur ki, olimpiya oyunlarında iştirakı. Ona baxmayaraq biz həmin olimpiya oyunlarına medalla qayıtdıq. Ağır atletika federasiyasının rəmzi olan balaca sürücüsü. Biz də ağır atletiklər əmin edirik sizi ki, biz son sözümüzü veririk. Demək olar ki, sizinlə olimpiya qazana biləcəyik və öz uğurlu çıxışımızla süs edə biləcəyik. Sağ olun. Bildiyimiz kimi o bizim Namiq Abdullayev orada medalı getirdi. Böyük bir fərəhlə getirdi. Olar ki, deməli, balaca dövlət böyük idmanın içində, bütün dövlətləri içində Respublikamıza medallarla qayıtdıq. Və demək olar ki, həmişə olimpiya oyunlarından biz deməli, istisna olmaqla güləşdi, boksdi, sonra atıcılıqdı, və digər idman növlərinə biz medallarla Respublikamıza qayıtdıq. Bu nə deməkdir? O deməkdir ki, Azərbaycanda irəliləyiş, idmanda irəliləyiş var və inşallah olacaq da. Sevindirici bir söz deyim sizə ki, mən indi Daşkənddə idim, Özbəkistan Daşkənd kəndində dünya çempionatı idi və orada Münsulə heyətində mən Respublikamızı təmsil edirdim və orada oğluma deməli, beynəlxalq dərəcəli hakim adın verildi. Ona görə ki, mənim oğlum həm Neft Akademiyasını, həm də magistranı ingilis dilində qutarıb. Və ingilis dilini tam bildiyinə görə Beynəlxalq Federasiyada, məsələn, bu dilin bilməyi önəmlidir, vacibdir. Ona görə də hal-hazırda oğlumun 21 yaşı var və dünyada ən gənc beynəlxalq dərəcəli hakimdir. Mən nəzərdə çatdırım. İnşallah qismət olsa, əgər o yöndə yönəlsə, getsə, mən fəxr eləyərəm ki, mənim yolumu davam etdirir. Allah saxlasın. Bəli, biz də ümid edirik ki, sizin yolunuzla gedər və o arzulanan sizin və ölkəmiz üçün o gözlənilən medalları qazanmaq imkanı əldə eləyər. Könül xanım, onu deyim ki, hamısını Allah balasını saxlasın. Bəli. Mənim bir qızım, bir oğlum var. Qızım tip universitetini oxuyur, 3-cü kursda oxuyur. Oğlum da bayaq qeyd elədi. İnşallah, qızım da məşğul olur, gimnastika idman növü ilə məşğul olur. Zamiq mən, müsahibələrinizin biri çox diqqətimi çəkdi. Deyirsiniz ki, idmançı dostlarımın uğurlarına sevinirəm, ancaq bəzən onları qısqandığım zamanlar da olur. Bəli, niyə qısqanırsınız Zamiq? Mən qısqandığım deyim ki, odur ki, idmançılar, biz musiqiçilər də belə deyək ki, biz festivallarda olanda, yəni biz millətimizi təmsil edirik. Elə də. Ancaq idmançılar yeganə idman növüdür ki, fəxr edirlər ki, onların həmişə bayraq qaldırırlar. Biz də gedəndə festivallara, bizim də bayraqlarımız olur o sıralarda. Ancaq biz, misal üçün, mən 97-ci ildə Səmərqənd şəhərində biz Grand Prix mükafatı, ən yüksək mükafatı alanda, yəni bizim bayrağımız qaldırılmadı ki. Biz Azərbaycanı təmsil edirdik, ümumi bayraqlar arasında. Ancaq yeganə idman növüdür ki, yəni idmançılardır ki, onlar ancaq bayrağı himindən qaldırırlar. Bilirsiniz,
Bak buna mən həmişə qift eləmişəm ki, kaş bizim də bir birinci yer, Grand Prix, ya uğurlarımız dünyada olanda bizə də belə bir imkan yaranaydı. Ancaq bu mənada mən deyirəm ki, əlbəttə ki, böyük bir cəsarətdir ki, əvvəla ölkəni təmsil edəsən, birinci yerə çıxasan və sənin himnin çalınsın və bayrağın ucalsın. Mən hər zaman istəyərəm ki, necə ki bizim uğurumuz bu 44 günlük mübarizəmizdə zəfər biz qazandıqsa əgər, əlbəttə ki, dünya arenasında da bizim hər bir sahəsində olan, yəni necə deyim, həm idmançılarımız, həm musiqistlərimiz hansı bir sahədə olur olsun, uğur qazansınlar. Çox gözəl arzular arzuladınız, çox gözəl fikirlərinizi qeyd elədiniz. Sizə təşəkkür edirik, Zamiq müəllim. Bugün qonağımız oldunuz, gözəl musiqilərinizi eşitdik və bununla yanaşı çox maraqlı söhbətinizə şahid olduq. Dostluğunuzu gördük burada. Onsuz da idmanla bağlı bir insanım. Hətta biz də evdə bilirsiniz ki, mən hərdən futbola baxanda yoldaşım deyir ki, bəs mən filan tamaşaya baxacağım, ya bir nəsə filmə baxacağım. Deyirəm ki, bugün futbol var, xahiş edirəm, icazə verirəm mən. Və yaxud da yaxşı bir idman növbü var. Bugün idmana və musiqiyə sevgisi olan iki dəyərli qonağımızı studiyamızda gördük və sizin xoş söhbətlərinizə şahid olduq. Vahid müəllim, sizə təşəkkür edirik. Bugün verilişimizin qonağı oldunuz. Sizi idmançı kimi əlbəttə ki tanıyırıq, ancaq sizin bilinməyən tərəfiniz, sizin musiqi olan marağınız və sizin musiqi təhsiliniz haqqında bugün öyrəndik. Düşünürəm ki, tamaşaçılarımızın bir çoxu üçün də bu ilk dəfə oldu ki, Vahid müəllimin musiqiçi olduğunu da bildik. Təşəkkür edirik sizə. Mən də minnətdaram. Aziz, sizə də öz minnətdarım bildirirəm ki, qəbul etdiniz, mənim gəldiniz. Çox sağ olun, Könül xanım. Minnətdarım. Zamiq müəllim, çox sağ olun, lakin sizi növbəti ifasız buraxmaq istəmirik və sizdən sonuncu ifanı xahiş edəcəyik. Əlbəttə ki, mən də çox sevindim, çox fərəh durdum. Ümumiyyətlə, Azərbaycan televiziyasında mən göz açmışam. Mən gənclik illərimdən bu studiyada böyümüşəm. Ana studiyamız deyərdik də bizdə. Yəni, düzdür, özəl kanallar indi çoxdur, sözüm yoxdur, ancaq biz göz açdıq. Azərbaycan ASTV gördük. Bu doğma, əziz məkanda və Samiq. Bəli, və bugünlərdə bura gələndə, bu televiziyaya gələndə mənim o gənclik xatirlərim yadıma düşür və deyirəm ki, bu 70 haradan gəldi çıxdı, nə tez gəldi çıxdı və icazə verirsiniz, bir Azərbaycan xalq mahnısı olan Ay Bəri Bax mahnısı ilə tamaşaçılarımı bir daha sevindirərdim, sizlərə öz təşəkkürümü bildirərdim. Biz təşəkkür edirik, əlbəttə ki, sevə-sevə sizin bütün ifalarınız kimi bu gözəl ifanı da dinləyəcəyik. Çox sağ olun, təkrar hər iki qonağımıza təşəkkür edirik. Əziz dostlar, hörmət tamaşaçılar, növbəti verilişlərdə görüşmək ümidi ilə sağ olun. Thank you.
Thank you.